Salam, mən siz izləyicilər. Mən Fest tədris mərkəzinin coğrafiya müəllimi Aynura Həsənova. Bugünkü mövzumuz yerin forma və ölçüləri, coğrafi koordinatlar olacaqdır. Mövzunu izah etməzdən öncə qeyd edim ki, Fest tədris mərkəzində dərslərə qoşulmaq istəyirsinizsə 077 598 38 00, -00 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək mövzumuzun izahına. Yerin forması haqqında ilk fərzələr bizim eramızdan əvvəl yaşamış qədim xalqlara, babillilərə və şumellərə aiddir. Yerin kürə formasında olmasını ilk dəfə Pifaqor demişdir. Daha sonra Aristotel, Eratosthen, Ptolemei və başqa alimlər irəli sürmüşlər. Zaman keçdikcə yerin forması haqqında təsəvvürlər təkmilləşdi. Onu qeyd etdim ki, yerin forması haqqını, yəni iç mülahizəni, onun kürə formasında olmasını iç dəfə Pifaqor demişdi. Onu elmi cəhtdən sübut etmişdi Aristotel, əyani cəhtdən isə sübut etmişdi Magellan. Ə e, indi isə keçək İngilis fiziki Newton haqqında danışaq. Newton yerin qütblərdən basıq, yəni elipsoid formasında olduğunu söyləmişdir. Qütblərdən basıq olduğu üçün yer müxtəlif radiuslara malik olur və bu xüsusiyyət onu kürədən fərqləndirir. Formasına görə heç bir riyazi fiqura tam uyğun gəlmədiyi üçün yerə geoiddə adlandırırlar. Geoid yunanca yerə bənzər deməkdir. Geoid dəniz səviyyəsinə uyğun xəyali sətdir. Geoidin səthinə yerin reliefi nəzərə alınmır. Biz buradan baxsaq şəkildən görərik ki, yerin bu fiziki formasıdır. Bu yer sətidir. Bu geoiddir. Bu isə elipsoidin formasıdır. İndi isə keçək növbəti slaydımıza. Yerin müasir ölçüləri. Yerin müasir ölçüləri biz şəkildə də görə bilərik. Yerin sahə, yer səthinin sahəsi 510 milyon kvadrat kilometrdir. Quru səthinin sahəsi 149 milyon kvadrat kilometrdir. Su səthi isə 361 milyon kvadrat kilometrdir. Equatorial radius 6378 kilometr. 6378. Baxın bu. 6378 kilometr. Qut radiusu 6357. Baxın bura. 6357 kilometr. Yerin diametri 12756 kilometr. Ekvator çevrəsinin uzunluğu 40076 kilometr. Baxın bu. Meridyan çevrəsinin uzunluğu 4009. Yerin qütblərdən basıqlığı isə 21 kilometrdir. Meridyan yarım çevrəsi isə 20.4 20 kilometrdir. Bu bəzən bizim köməyimizə çatır. Bəzi məsələləri həll edəndə yuvarlaq olaraq bunu 20 kilometr götürüb və həll edirik. Bunları yadda saxlamaq çox vacibdir. Çünki bəzən məsələlərdə də, testlərdə də düşür. Çalışın ki, yadınızda saxlayasınız. Dərəcə toru və coğrafi koordinatlara gəldik. Globus və xəritə üzərində meridian və paralellərin kəsişərək əmələ gətirdiyi şəbəkəyə dərəcə toru deyilir. Dərəcə toru əsasında məntəqələrin dəqiq ünvanı, yəni coğrafi mövqeyi müəyyən edilir. Paralel və medianlar dərəcə torunun əsas elementləridir. Onlar əsasında məntəqələrin coğrafi koordinatları, coğrafi enliyi və coğrafi uzunluğu müəyyən edilir. Baxın, coğrafi enliyi bu şəkildə də görə bilərsiniz. Coğrafi uzunluq, coğrafi enliyi, coğrafi uzunluq və onların kəsişməsi isə dərəcə torunu yaradır. Bu isə Greenwich meridyanıdır, qərbə və şərqə bölür. Bu isə ekvatordur, şimal və cənub yarımkürələrinə bölür. İndi isə keçək növbətiyə. Coğrafi enlik ekvatorla verilən məntiqədən keçən paralel çəvrəsi arasında qalan meridian gövsünün dərəcələrlə uzunluğudur. Coğrafi enlik məntiqənin ekvatordan neçə dərəcə şimalda və yaxud da cənubda yerləşdiyini bildirir. Onun dərəcə qiyməti 0 90 dərəcə arasında dəyişir. Ekvatordan şimalda yerləşən məntəqələrin coğrafi enliyə, məlumdur ki, şimal enliyi, cənubda yerləşən məntəqələrin enliyisə cənub enliyi adlanır. Coğrafi uzunluq Greenwich meydanı ilə verilən məntəqədən keçən merdian arasında qalan paralel qövslünün dərəcələrlə uzunluğudur. Dərəcə ilə qiyməti 0 180 dərəcə arasında dəyişir. Verilən məntəqə qirin vəc meydanının qərbdə yerləşirsə, onun coğrafi uzunluğu, qərb uzunluğu, şərqdə yerləşirsə şərq uzunluğu adlanır. Xəritə və qlobusda nöqtələrin coğrafi mövqeyini təyin etmək üçün dərəcə torundan istifadə edilir. Coğrafi eni təyin etmək üçün verilən məntəqədən keçən paraleli müəyyən etmək lazımdır. Adətən paralellər 10 dərəcə ilə çəkilir və xəritənin kənarında onların dərəcələri yazılır. Bu halda məntəqənin dəqiq enliyini təyin etmək üçün xəritənin kənarındakı çərçivədə verilən dərəcələrdən istifadə etmək lazımdır. Bəzən məntəqə xəritədə göstərilən paralellərin üzərinə düşmür. Məsələn, Moskva 50 və 60 şimal paralelləri arasında, məsələn, 50 və 60 şimal paralelləri arasında Moskva yerləşir. Bu paralellər arasındakı məsafə 5 bərabər hissəyə bölünür. Hər bölgünün 2 dərəcəyə bərabər olduğunu nəzərə alaraq, Moskva şəhərinin 56 şimal enində yerləşdiyini müəyyən edə bilərik. Coğrafi uzunluğun təyin edilməsi də eyni üsulla, meridyanlar arasındakı dərəcələrdən istifadə etməklə yerinə yetirilir. Yer səthindən keçməklə onun qütblərini birləşdirən ən qısa xəttə meridyan deyilir. Meridian latın sözü olub günorta xətti deməkdir. Bu da çox vacibdir. Bu da bəzən qarışdırılır. Meridian latın sözü və günorta xətti deməkdir. Həqiqətən də onun istiqaməti günorta çağı cisimlərdən düşən kölgənin istiqamətinə uyğun gəlir. Meridianlar həmişə şimala və cənuba istiqamətlənmiş olur. Bütün meridian çevrələrinin uzunluğu 409 40 km, yuvarlaq olaraq 40000 km, dərəcə ilə isə 360 dərəcədir. Qütbdən qütbə uzanan merdən qövsin uzunluğu dərəcə ilə 180 dərəcə, e, kilometrlə isə 20000 kilometrdir. 10 dərəcəlik merdən qövsin uzunluğunu tapmaq üçün 20000 kilometri 180 dərəcəyə bölmək lazımdır. Alınan rəqəm 111.1 kilometr olacaq ki, bunun köməyi ilə istənilən məntəqənin ekvatordan həm Vəqitdən nə qədər aralda yerləşməsini asanlıqla tapmaq olar. Biz 111.1 və 111 kilometr məsəllərdə həll edirik. Dəqiqliklə hesablamaq istəyiriksə 111.1 kilometr, amma yox belə hesablamaq istəyirsək 111 kilometrdən istifadə edirik. Çox vaxt da 111 kilometrdən istifadə edirik. Heç 111.1-ə ehtiyac qalmır. Sadəcə bu hardan gəlir? Yəqin ki biz bilirik. 20000 kilometri 180 dərəcəyə bölürük və alınır 111.1. Eyni merdian üzərində yerləşən, baxın şəkllə. Eyni merdian üzərində yerləşən X və Y məntəqəsinin başlanğıc meydanla dərəcə fərqi eyni olsa da, məsafələri fərqlidir. X və Y məntəqələri eyni merdian üzərində yerləşdiyi üçün saat fərqi yoxdur. Merdianlar arasındakı məsafə ekvatorda 111 km, şimala və cənuba doğru getdikcə isə azalır. Baxın bu X-dir, bu da Y-dir. Bunun başlanğıc iç medianın dərəcə fərqi eynidir. Məsələn, bu yerləşir 30 dərəcədə. Bu dərəcəsi fərqləmir. Amma məsafələri fərqlidir. Baxın, məsafə burada 111 kilometrdir. Çünki ekvatorda da, ekvatorda həmişə məsafə əyni olacaq. Getdikcə isə kilometri azalır, yəni qısalır. Medianlar arasında məsafə ekvatorda 111 kilometr, şimala və cənuba doğru getdikcə isə azalır. Bu şəkildə də biz bunu görürük ki, getdikcə azalma baş verir. Əks meridyanın tapılması necə olur? Əks meridyan bir meridyanın tam əksinə duran və birlikdə meridyan çevrəsini əmələ gətirən meridyana deyilir. Meridyan və əks meridyanın dərəcələrinin cəmi 180 dərəcəni verir. Bu iki meridyan ilə aralarında 12 saat fərq olur. Məsələn, 30 şərq uzunluğunun əks medianı 150 qərb uzunluğu, 50 şərq uzunluğunun əks medianı 130 qərb uzunluğudur. Yəni biz onun birini tapmaq istəyiriksə, biri qərb uzunluğudusa, o biri isə 180-ə tamamlanıb şərq uzunluğu olacaq. 50 şərq uzunluğunun əksi 130 qərb uzunluğu olacaq. İndi isə keçirik digər slayda. Ekvator qütblərdən eyni məsafədə olan xəyali çevrəyə deyilir. Ekvatorun uzunluğu 40076 kilometrdir. Baxın, ekvatorun uzunluğu 40076 kilometr olub, təmbölən deməkdir. Biz bunu bayaqda qeyd etdik. O ən uzun paralel olub, yeri iki bərabər hissəyə, şimal və cənub yarımkürələrinə bölür. Globusda ekvatora paralel çəkilmiş çevrələrə paralel deyilər. Bütün parallellər formasına görə eyni, yəni çevrə uzunluğuna görə isə müxtəlifdir. Ekvatordan parallelləri Ekvatordan qütbələrə doğru paralellərin uzunluğu qısalır. Biz bunu şəkildə də görürük. Getdikcə qısalma baş verir. İndi isə keçək digər slayda. Bakının coğrafi koordinatları. Bakı şəhəri 40 dərəcə şimalda, ekvatordan 40 dərəcə şimalda yerləşir və başlanğıc meydanından 50 dərəcə şərqdə yerləşir. Yəni Bakının koordinatı 40 şimal enliyi, 50 şərq uzunluğudur. Baxın, burada 40 şimal enliyi, 50 şərq uzunluğu. Yəni ekvatordan 40 dərəcə şimalda yerləşir, o deməkdir. Qilinviçdən 50 dərəcə şərqdə yerləşir. Bakının yerləşdiyi paralel çəvrəsinin 1 dərəcəlik qövs uzunluğu 85.4 kilometrdir. Yəni 40 şimal enliyinin bu kilometridir. Ekvatordan qütblərə doğru getdikcə nə dəyişir? Günəş şüalarının düşmə bucağı azalır. Aydındır ki, ekvatoriyal əhnəliklərdə temperatur yüksəkdir. Getdikcə qütbə doğru gedir və temperatur azalır cisimlərin kölgəsi artır. Çünki cisimlərin kölgəsi ona görə artır artır ki, günəş şüaları nə qədər məntəqədən uzaq olarsa, kölgə də o qədər uzun olacaq. İstilik azalır. Biz bunu dedik, istilik də azalır. Çünki temperatur getdikcə azalacaq, günəşin yəni düşmə bucağı azalacaq deyə istilik də azalacaq. İqlim və təbiə zonası dəyişir. Təbiidir, biz bunu da bilirik ki, məsələn Kontroplitikdə olan iqlim təbii zonə mülayimdə olmayacaq. Bu da həmçinin günəş şüalarının düşmə bucağı ilə bağlıdır. Dəniz sularının duzuluğu azalacaq. E, burada bir şeyi qeyd etmək lazımdır. Duzluluk ekvatorda e, azdır, getdikcə azalır, amma bu tropikdə pozulur. Tropikdə ən yüksək duzluq olur, sonra getdikcə azalır. Qar xətti aşağı düşür. Aydındır ki, nə qədər istidirsə, e, hansı ərazidə nə qədər istidirsə, orada qar xətti aşağıdan keçmir, yuxarıdan keçir. Amma qütb zonaları soyuqdur, orada aşağıdan keçəcək. Dünyanın fırlanma sürəti azalır. Ən çox fırlanma olacaq ekvatorda, getdikcə azalacaq. Cəzibə qüvvəsi artır. Təbii ki, qütblərdə cəzibə daha çox olacaq. Gecə ilə günün arasında da fərq çoxalır. Qütblərdə ən böyük fərqi biz müşahidə edirik. İndi isə keçək növbətiyə. Bəzi xüsusi paralelləri qeyd etmək lazımdır və bunu əzbərləmək lazımdır çünki testdə bu çox kömək olur. Yəni bunu bilməklə bəzən deyir xərçəq tropikindən, bəzən deyir oğlaq tropikindən. Biz bunun dərəcəsini də bilməliyik və bilməliyik ki, bu tropik şimaldan bəs eləyə canubdan 66.5 şimal enliyi şimal qütb dairəsini bildirir. Şimal qütb dairəsini bildirir baxın 66.5. 66.5 cənub enliyi cənub qütb dairəsini bildirir. 23.5 şimal enliyi xərçəngətropikini bildirir. 23.5 cənub enliyi oğlaq tropikini bildirir. Demək, cənub enliyi oğlaq tropikidir, şimal enliyi xərçəngətropikidir. Ekvator isə 0 dərəcəni bildirir. İndi isə keçək növbəti slayda. Coğrafi və maqnit qütbləri. Yerin xəyali oxu ilə yer səthinin kəsişdiyi nöqtələrə coğrafi qütblər deyilir. Yerin 2 şimal və cənub qütbü var. Bütün meydanlar yerin coğrafi qütblərində birləşirlər. Yerin coğrafi qütblərdən başqa 2 maqnit qütbü də var. Yerin maqnit qütbləri sabit olmayıb, yerlərini ildə 5-6 kilometr şərqə və ya qərbə doğru dəyişir. Yerin coğrafi qütblərini birləşdirən xəttlə yerin maqnit qütblərini birləşdirən xətt üst-üstə düşməyib, müəyyən bucaq əmələ gətirir bu bucağa maqnit əqrəbinin meyl bucağı və ya inhiraf bucağı deyilir. İnhiraf. İnhiraf bucağı deyilir. Keçə növbəti slaydə. Maqnit sahəsinin köməyi ilə üfüqün cəhətləri təyin edilir. Bu isə dəniz və hava nəqliyyatı vasitələrinin idarə olunmasında mühüm əhəmiyyət kəsb edir. Yerin maqnit oxunun yer səti ilə kəsişdiyi nöqtələrə maqnit qütbləri deyilir, maqnit qütbləri. Şimal maqnit qütbü Kanada Arktikasına 86 şimal eni, 172 qərb uzunluğunda, cənub maqnit qütbü isə Antarktidanın Hind okeanı sahillərində, Adeli torpağında 64 cənub eni, 136 şərq uzunluğunda yerləşir. 2007-ci ilin məlumatına görə. Deməli, şimal maqnit qütbü 86 şimal eni, 172 172 qərb uzunluğunda, cənub isə 64 cənub eni, 136 şərq uzunluğunda yerləşir. Kompasın iğrəbi yerin maqnit qütblərinə tərəf istiqamətlənir. Yer qabığını təşkil edən səxurlardan bəziləri cəzb etmə, yəni maqnitlik xassəsinə malikdir. Belə metallara ferromaqnit metallar, yəni dəmir, nikel, titan, kobalt deyilir. Qütblərdə və ferromaqnit filizlərin olduğu ərazilərdə kompasın iğrəbi işləmir. Bəğat isə maqnit anomaliyası adlanır. Şimaldakı maqnit qütbü 1831-ci ildə İngilis qütb tədqiqatçısı John Ross, cənubdakı maqnit qütbü isə 1841-ci ildə James Ross tərəfindən fəth edilmişdir. Deməli şimal John Ross 1831, cənub isə 1841 James Ross tərəfindən fəth edilmişdir. Üçüncü mövzumuz bu qədər idi. Əgər sizinlə sualınız olarsa, bunu rəy bölməsində qeyd edə bilərsiniz. Əgər videonu bəyəndinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.